20 mart 1992 il. O gecə Azərbaycan tarixinin qanlı hərflərlə yazıldı. O gecə olmasaydı 613 dinc vətəndaş həyatından məhrum olmayacaq. 1275 günahsız sakin qurov götürülməyəcək və ən əsası biz bu gün doğma diyarımız, Xocalı itilməyəcəkdik. Xocalı ağdamla şü arasındakı o yolda yerləşirdi. Əhalisdə 7000 nəfər təşkil edirdi. Nəfəs donduran havada Dağların başındakı qarı axdıran qallar Ərdənə gedər. Şəhər Qarabağ müharibəsinin qanlı səhifələrindən binə seminlənəcək. Özünü özünü qaldı. Oğurun özünü. Artıq Xocalı fəvəcəsində vəhşətinə öldürülən şəhidlərimizin axdıran hər damlan haqq qanının İsasi alındı. Və torpaqlarımız düşmən tutaqlarından azad olundu. Bu gün biz gəncləri bütün şəhidlərimizin qarşısında və Xocalı fəciəsində qarın şaxtanının altında şəhid olan soydaşlarımızın qarşısında borcumuz ondan ibarətdir ki, hər birimiz dövlətimizə, müstəqilliyimizə sahib çıxıb, öyünü daha da inkişaf ettirək. Bu bizim Xocalı şəhidlərimizdən daxil olmaqla bütün şəhidlərimizin qarşısında ən önəmli borcumuzdur. Örçündə yatsın bütün şəhidlərimiz.